sevinç bacılarından dəhşət saçan açıqlamalar. Əziyyətimizi yerə vurdular. Kiməsə gücünüz çatmırsa, kiməsə sözünüzü deyə bilmirsinizsə, əkizlərə söz atım, əkizlərlə dalaşım. Eks aparıcılar sizi şoka salacaq. Onların onsuz da mənə gücü çatmayacaq. Dünən o qədər ağladıq, gördüm, yox, ucu nəfəsi çatmır ağlamaqdan. Bir dənə SMS yazacağım. İnan, yetdi qatından keçirirəm. Sayqa Cahidin hansı təklifi qonaqlarda qıcıq doğurdu? Mən səni nifrət eləməyə başlayacağım. Umurumda da deyil. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz.